istifade edilir. Yani o elə bir cümlədir ki, hamı istəyir də o cümlədən istifadə edilir. Ya mümkün olan yoxdur ki, yəni ay xeyir istəyən müsəlman mümkün. Mümkün olan yoxdur ki, o cümlədən istifadə eləməsin. Ateist, mateist. Hər bir kəs də yəni. Başa düşdün. İnşallah Salam. Söz kalmadı ya. Hamısın dedi, deyir yok. Bak sənə onun cavabını atacağım. Bir Allah Alo. bilir, sən bilir. Vüsalə çox sağ ol, sandıqsız Gerek. çox sağ ol. Hədiyyə atanlar minnətdaram, öpürəm sizi uşaqlar. Yox, sən... Sənə sualın cavabını atacağım. Kim tapsam mən o pulu sənə verəcəm 2000 manatı. Sən də həmin adama